Sentyabrın 27-sindən bugün səhər saatlarına dək düşmənin 2300 nəfərə dək canlı qüvvəsi məhv edilib və yaralanıb. 130-da dək tank və digər zirehli texnikası, 200-dən artıq artilleriya yaylım atəşli raket sistemləri, minatan, 25-ə dək hava hücumundan müdafiə vasitələri, 6 komanda idarə etmə və komanda müşahidə məntəqələri, 5 silah sursat ambarı, 50-yə dək tank əleyhinə vasitələr, 55 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Müdafiə Nazirliyinin məlumatına görə dünən gedən döyüşlər ərzində Xocalı rayonunun Şuşakənd ərazisində düşmənin bir S-300 Zenit raket qurğusu sıradan çıxarılıb. İtirilmiş mövqələri geri qaytarmaq üçün Madagiz istiqamətinə əlavə qüvvələr cəmləşdirən düşmən bugün səhər saatlarından başlayaraq hücuma cəhd göstərib. Düşmənin bu fəaliyyətinin qarşısı alınır və onun müqavimətinin qırılması məqsədi ilə qoşunlarımız tərəfindən əks həmlə əməliyyatı keçirilir. Hazırda bütün cəbhə boyu hərbi əməliyyatlar davam edir.